وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Əziz və möhtərəm müsəlmanlar, ən birinci özümə, sonra isə sizlərə Allahdan qorxmağı və təqvalı olmağı tövsiyə edirəm. Həqiqətən də təqva bütün xeyirlərin açarıdır. Sonra şükürlər olsun Allaha ki, bizlərə hidayət vermiş və İslam neməti ilə nemətləndirmişdir. Sonra şükürlər olsun Allaha ki, bizlər bir-birimizi tanımadığımız halda o bizim qəlblərimizi birləşdirmiş və bizləri iman qardaşı etmişdir. Və sonra şükürlər olsun Allaha ki, dünyanın bir çox yerində itirilmiş olan sülh və əmin-amanlıq nemətini bizlərə bəxş etmişdir. Həmçinin şükürlər olsun Allaha ki, artıq bizləri mübarək Şaban ayına və ondan sonra gələn 11 ay sultanı olan Ramazan ayına yaxınlaşdırmışdır. Uca Allahdan istəyirəm ki, bu aylara yetişməyi və o ayların gündüzün oruç tutub və gecələri namaz qılmağı bizlərə nəsib etsin. Niyə görə Şabanla Ramazanı yanaşı zikr edirik? Ən birincisi, Şaban ayı artıq yaxınlaşmışdır. Biz artıq inşallah ki, gələn cüməni Şaban ayında qılacaq. Və Şaban ayından sonra da həsrətlə gözlədiyimiz 11 ayın sultanı olan, içində haqqı batildən ayıran və insanlara doğru yol göstərən Quran-ı Kərim nazil olan Ramazan ayı daxil olur. Və Şaban ayı da, əziz qardaşlar, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm və onun yolun gedən sələf salihlər tərəfindən önəm verilmiş bir aydır. Və bu ayın bir çox fəzilətləri vardır. O ayda əməllər Allahın dərgahına yüksəlir. O ayda Peyğəmbərimiz sallallahu aleyhi və səlləm oruç tutmağı çoxaldardı. Quran oxumağı çoxaldardı. O ayda Allah Taala bütün qulları bağışlayır. Usamə ibn-i Səbit radiyallahu anhu gördükdə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu ayı çoxlu oruç tutur və bundan təəccüblənərək buyurur ki, Ya Rasulallah, ləm ərəkə təsumu şəhran minə şuhuri mə təsumu min Şəbən. Dedim ki, ey Allahın Rasulu, səni başqa aylarda tutmadığın qədər Şaban ayında oruç tutan görürəm. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm cavabında buyurur ki, Zəlikə şəhrun yəğfəlun nəsu anhum. Bu elə bir aydır ki, insanlar ondan qafildirlər. Bəynə Rəcəbin və Ramazan. Hansı ki, Rəcəblə Ramazan ayının arasında olan bir aydır. Və huvə şəhrun turfa'u fihi'l a'malu ila rabbil alamin. O elə bir aydır ki, o ayda əməllər aləmlərin Rəbbinə yüksəlir. O ayda əməllər aləmlərin Rəbbinə yüksəlirlər və uhibbu an yurfa'a amali və ana sa'im. Və mən də xoşlayıram ki, əməlim Allahın dərgahına qalxdığı zaman orucu olum. Və mən də xoşlayıram, sevirəm ki, əməlim Allahın dərgahına qalxdığı zaman, yəni o zaman ki, əməlim artıq Allahın dərgahına qalxacaq, Allahın hüzuruna qaldırılacaq və istəyirəm ki, o halda nə olun? Orucu olun. Bu da nəyə görə də Allahın rəhməti daha da çox kəsb eləməkdən ötürü. Və demək, qardaşlar, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu aya önəm veribsə, bu ayda Allaha tərəf daha çox üst tutubsa başqa aylardan fərqli olaraq və bizim üçün də ibrət Peyğəmbər sallallahu aleyhi və səlləm olduğu üçün biz də gələn bu aya neynəyək, önəm verək və o ay üçün hazırlaşaq. Hətta bəzi rivayətlərdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm o ayın hamısını oruç tutardı. Nedir ki, Ayşə radiyallahu anhə Buxarinin rivayət etdiyi hədisdə buyurur ki, Ləm yəkunin nəbiyyi sallallahu aleyhi və səlləmə yəsumu şəhran Mən yəsumu min Şəbən. Peyğəmbər sallallahu aleyhi və səlləm Şabanda tutduğu kimi heç bir ayda o qədər oruç tutmazdı. Fə innəhu yəsumu və innəhu kənə yəsumu Şəbənə kullə. Və deyir, əksinə o, Şaban ayının hamısını oruç tutardı. Hətta o, Şaban ayının hamısını oruclu keçirdərdi.
Və dedi ki, bu ay həmçinin elə bir aydır ki, bu ayda Allah Taala qullarını bağışlayır. Yəni hamımızın ən çox ehtiyac duyduğumuz şey nədir? Günahlarımıza görə Allah Taala bizi bağışlaması. Və bu ayda da böyük bir fürsət vardır. O ayın ortasında olan gecədə Allah Taala bütün qulların bağışlayır, bəzi qisim qulları istisna olmaqla. Bu barədə səhih hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, اِنَّ اللّٰهَ لَيَطَّلِعُ ف۪ي لَيْلَةِ النِّصْفِ مِنْ شَعْبَانِ فَيَغْفِرُ جَمِيعَ خَلْقِهِ اِلَّا لِمُشْرِكٍ وَمُشَاحٍ Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Şabanın orta gecəsində nəzər salır və bütün məxluqatın bağışlayır. Yəğfiru cəmi'a xalqihi. Bütün məxluqatın bağışlayır, yalnız müşrikdən və müşahəndən başqa. Yalnız müşrik, müşrik bildiyiniz kimi kimdir müşrik? Allah onu yaratdığı halda Allahın məxluqatlarından hər hansı biri, ona ibadətlərin hər hansı birində şərik qoşan bir şəxs. Müşrik bu fəzilətdən məhrumdur. Və nəinki bundan, bütün xeyirlərdən məhrumdur müşrik, hansı ki onun etdiyi şirk onun bütün əməlləri batil edir. İkincisə müşahin. Müşahin Allah qorusun, çox təhlükəli bir məsələdir və çoxlarımızın düşdüyü bir məsələdir. O da bəzi alimlərin müşahinə verdiyi tərifə görə odur ki, hər hansı bir müsəlmanla arasında tartışma olan bir müsəlman. Yəni, hər hansı bir müsəlman qardaşı ilə arasında tartışma var, pozuntu var, araları doğru deyil. Başqa sələflərdən deyənlər var ki, onlar bir-birini tərk ediblər, onlar bağışlanmayacaqlar. Bəzi alimlər deyirlər ki, müşəhin bidətçidir. Bidətçilər o gecə bağışlanmayacaq, tam doğrusunu Allah bilir, ola da bilsin bu mənaların hamısı səhih olsun, çünki bu kəlmə o sözlərin hamısına ərəb dilinə görə şamil oluna bilər. Lakin bir müsəlmanın üzərinə düşən nədir? Bu kimi sifətlərdən daima uzaq olmaq. Bu kimi sifətlərdən daima uzaq olmaq. Və ələ xüsus da o gecənin fəzilətinə nail olmaq istəyirsə, mütləq nə eləməlidir? Özün düzəltməli və islah etməlidir. Və uca Allahdan istəyirəm ki, bu Şaban ayının fəzilətini götürməkdə bizlərə yardımcı olsun. Və bu aydan üzü ax çıxıb Ramazan ayına daxil olub, o ayın gündüzlərin oruç tutub, gecələrin namaz qılan qullarından etsin. Aqulu mə təsməun, əstəğfirullah əli və ləxum. Elhamdülillahi Rabbil aləmin və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə əlihi və sahbihi əcməin. Bu ayın, qardaşlar, əhkamları barədə də biraz danışmaq zəruridir. Çünki başqa bir hədis də var. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İzə intasafa şəbənu fələ tasumu. Şəbənin yarısı keçəndən sonra artıq oruç tutmayın. Ona görə bəzi alimlər deyirlər ki, bu iki hədis arasında ziddiyyət var. Ona görə məsələn deyirlər ki, bu hədis şazdır. Bu hədis şazdır. Yəni o hədisə özündən səhih hədisə, özündən güclü hədisə nədir? Müxalifdir. Ona görə bu hədis zəif sayılır. Lakin Şeyx İbn Baz, İbn Hüseymin məsələn bu sözü deyir, lakin Şeyx İbn Baz, rahiməhullah bu barədə soruşulanda deyir ki, qardaşım Şeyx Albani o hədisi səhiləşdirib və burada bu hədisin hər ikisini cəm edərək deyirik ki, kim əvvəlindən başlamayıbsa Şabanı oruç tutmağa, yarısından artıq başlamasın. O qadağa Şabanın yarısından oruç tutana, tutmağa başlayanlara aiddir. Kim istəsə ki, Şabanın əvvəlindən istədiyi günləri oruç tutsun, ara verə-verə, beləcə axıra qədər o insan tuta bilər. Hətta kim istəsə ki, bütün Şaban ayını oruç tutsun hədisin zahirinə görə, yenə də burada heç bir işgəli yoxdur və inşallah ən doğru rəydə Şeyx İbn Bazın tərcih etdiyi Şeyx Albani rəhməhullahın tutduğu o mövqeydir. Və həmçinin qardaşlar, başqa bir şey də ki, nəzərinizə çatdırım ki, o gecə bəzi insanlar və yaxud da bu ayda bəzi insanlar bir çox xatalara düşür. Görsən, bəziləri o günün Şaban ayını bəzi günlərin orucla xüsusiləşdirir və bəzi gecələrin namazla xüsusiləşdirirlər. Belə bir şey yoxdur. Hansı gün istəsin oruç tutursa, məxsusiləşdirmək artıq bilətə girir və eləcə də gecələrin. Lakin Şeyx İbn Baz rahiməhullahdan bu barədə soruşanda həmçinin İbn Hüseymin rahiməhullah deyir ki, kim o gecələri həmişə namaz qılırsa, artırıb qılmaqda bir işgəli yoxdur. Amma mən heç bir gecəni qılmıram, məhz o gecə namaz qılmaq daha fəzilətlidir, qalxım namaza, bu deyir ki, münkər bidətlərdəndir.
Və gündüzləri də beləcə az öncə dediyimiz kimi. Ümumiyyətlə, qardaşlar, ibadətlərdə həmişə bu qaydanı yadınızda saxlayın ki, az olan sünnətin üzərində ixtisar eləmək çox bidəti artırmaqdan daha xeyirli, daha faydalı və zərərdən qorunmaqdır. Az olsun, lakin sünnəyə uyğun olsun. Bu xeyirdir, bərəkətdir. Lakin çoxaldım ki, sünnəyə müxalifdir, orada həm əcr yoxdur, həmçinin də nədir? İnsan günah qazanır. Əcr yoxdur ona görə ki, Aşa radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu ki, kim üzərinə əməlimiz olmayan bir iş edərsə, o ondan rədd olunur. Ona görə, və həmçinin də günah qazanır ona görə ki, Peyğəmbərə asi olduğuna görə. Peyğəmbərə asi olduğuna görə. Baxmayaraq, onun elədiyi namaz da orucdur, gözəl əməllərdir. Lakin onun günahı namaza nə oruca görə deyil, onun günahı Allah Rasuluna asi olduğuna görədir. Və bir daha, ən birinci özümü sonra sizləri oyadıram, Ramazan, Şaban ayı qabağı və Şaban ayında güclənmək lazımdır. Çünki Şaban ayının hikməti alimlər deyil, məsələn, İbn-i Rəcəb İbrahim ola deyil, Şaban ayında hikmət odur ki, insanlar oruç tutmaq, çoxlu Quran oxumaq, Ramazana hazır girsinlər. Ramazan elə bir aydır ki, qaçırılması mümkün olmayan bir aydır. Yəni, qaçırmaq haramdır, böyük günahlardandır və lənət gəlir o ayın səvabını qaçırtmağa. Və o ayda bağışlanmayana lənət gəlir. Ona görə mütləq o aya da elə girməlisən ki, artıq tam hazır vəziyyətdə ona görə Şabanı Ramazanın müqəddiməsindən sayırlar. Sələflərdən Sələmə İbni Kuhey rahiməhullah Ramazan ayı Şaban ayı barədə deyərdi ki, Şaban qarilərin ayıdır. Şaban qarilərin ayıdır. Həmçinin Amr ibn Qeys rahiməhullah Şaban ayı gələndə dükkanını bağlayıb Quran oxumağa başlayardı. Başlayardı bütün o ayı neynəməyə? Quran oxumağa. Və bu da sələflərin beləcə çoxlu ibrətlər var. Ki onlar neynirdilər? Şaban ayına böyük önəm verirdilər və ən doğrusu bilən Allahdır. Allah təala günahlarımızı bağışlasın. Bizləri o mübarək mövsümlərdən yararlanmağa yardımcı olsun. İnna Allaha və mələikətəhu yusallunə aləl-nəbi. Ya eyyuhəlləzina amanu sallu alayhi və sallimu təslimə. Allahumma salli ala Muhammadin və ala ali Muhammad kama sallaita ala İbrahim və ala ali İbrahim. إنك حميد مجيد وبارك على نبينا محمد وعلى آل محمد كما باركت على إبراهيم وعلى آل إبراهيم